Ayetlere geçmezden önce Kur'an-ı Kerim'in bu iki ayesinin sonuna fikir vermek lazımdır. Deməli, Bəqərə suresi 184 ve 185. Her ikisinde kim xəstə olarsa, kim səfərdə olarsa, her iki ayenin ikisinde bu iki ünvan nədir? Qeyd olun. Ayelerin sonuna bak. 184'te Allah Teala buyurur: İn kuntum te'lemun. Könüllü olup o dediğim bu üç rəyin ya hansı birine əməl eləsin, Allah Teala buyurur: İn kuntum te'lemun. Yani əgər bilseydiniz. Neyi bilseydik? Ayədə Allah Teala buyurur ki, deməli, könüllü olmaq, oruç tutmaq, yəni bu şeylərin hikmətini, bu şeylərin sən bəndiyə xeyrini bilsəydin, kaş bilsəydin. Belə deyir Allah Teala, in kuntum te'lemun. Və Allah bilir ki, biz bunları nədir? Bilmirik, başa düşmürük. Yəni bizə çatası şey deyil. Bu mövzuları biz tərcümə eləyə bilərik, izah eləyə bilərik, əməldə eləyə bilərik. Amma başa bilməyəcək, başa düşməyəcək. Peyğəmbər kimi, imam kimi biz bu hökmləri nədir? Başa, Allah buyurur ki, in kuntum te'lemun. Əgər bilsəyiniz. Və 185-in sonunda buyurur: "Və ləalləkum təşkurun." Yenə eyni mövzunu Allah Teala təkrar edir. Xəstə olsun, səfərdə olsun, kim ayı görərsə, oruç tutarsa və saylı günləri tamamlayın. Deməli, orucu ayın deməli əvvəlinə axırına qədər tamamlamağa əmr edir. Təkbir deyərək Allahın əzəmətinə etiqad elə, hidayəti filanı. Ləalləkum təşkurun. Ola bilsin. Şükür edirsiniz. Ləalləkumla gəlir, ha? Yəni şükür eləyəcəksiniz, o da yoxdur. Necə 184-də Allah Teala buyurur, kaş bilərdiniz, 185-də nədir? Kaş şükür eləyərdiniz. Şükür eləyənlər var, amma nə qədər varmaqsa, az. Amma ümumən baxanda müsəlmanın halına nə dərk eləyən var bu ayələri, nə də şükrü eləyən. Eləyənlər azdır və dərk eləyənlər də azdır. İndi Quran-ı Kərimdə